Bu yakınlarda bizim canımız ciğerimiz Elnur'un evladı dünyaya gelip. Hele isterdim ben burada Elnur'u tebrik edeyim. Elnur öpürem seni. Allah senin balovu saklasın. Bu ağa Mirzaydı. Bəli. Elə bunu elədim belə. Bir dənə bəsimdir. Sən mənim, mən nə qədər çox istəyirsən, mənim canı könül xəsivanı elə xırda və salam. Heç nə istəməyəcəm səndən, buyursun. Üçüncü dəfədir bak. Mənim canım deyirəm ha. Qoy eləsin. Ha, qısa elə, yaxşı. Ala, ala bunu. Onu da eləyəcək, gözlə. Gözlə. Gəl bura Kəmir. Qızı gəlsin, gəl bura da. Rüstəm xahiş edir ha, elə gəl. Gəl də sən mənim canım, gəl bura. Səni mən çox istəyirəm. Buyur. Xırda bir dənə. Oturum tamaşa edeyim sənə. Atam sənən, canım sən, mən sənə qurban. Atam sən, canım sən, mən sənə qurban. Yolunda yönməyə hazıram ilan. Məşədi sənən, Kərbəla yolmuşsan, ziyarətin qəbul olsun ədədən. Əməlinlə yəsubud etdim bir daha. Əməlinlə yəsubud etdim bir daha. Hak yolunu batan batmaz günaha. Gece gündüz, gece gündüz yalvarırım Allah'a. Ziyaretin kabul olsun ay dede. Eman eman dam, eman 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 ay dam. Yine kumlu sahil, yine senin var. Yine köy gelişede meyveliklere. Burada sevgini ölen şeyin kapar. Bir nar çubuğunu bastırdım yere. Biri kaldı, biri kaldı, biri kaldı. Afak Beşir kızı kimi danış ve salam. Hırda. Hırda sen benim sana, o mikrofon. Sakit ol ağa. Bir tane bana izah. İlhama geldi bana. Birincisi. Kardeş bu fitri istiyordu. Könül hanıma Allah'tan Allah ömür şefar diliyorum. Allah ömür versin. Elnur hemçini Allah canını sağ eləsin. Ve bir de ki. Afak Beşir kızı hırda ve salam. Afak hanım Beşir kızı. Aslında istemir onu hiç. Xayiş edirik. Zor, ahiricen diyanırsan oğlum. Sözü üstünde diyanırsan ki ele yine. Ele mi oğlum? Bir defa elip besidi. Öpürem amuzu. O bir şey anı bir saz çalan. Gitti. Çıktı arada.